Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 6 nömrəli məktəbdən aşağı belə bir 2 otaqlı evimiz çıxıb satışa. Belə bir həyəti var. Ev kürsülüdür. Bütün otaqların altı açıqdır, kürsüdür. Bu evin giriş hissəsidir. Qalidor girən kimi belə bir mətbəx. Sağımız öyrə uşaqdır, ikisi bir yerdədir. Bu mənzilin zalıdır. Burası mənzilin yataq otaqdır. Mənzil 7 daş kürsüdə tikilib, balaca bir həyət var. Xatırladım ki, evimizin sənədi, torpağın sənədi hamısı qaydasındadır, kupçadır. Bağlananlar olsa aşağıda qeyd etdiyimiz nömrə ilə əlaqə saxlaya bilərlər.